Ümumiyyətlə, koronavirusun COVID-19 ştamının bugün dünya üzrə sürətlə yayılması gedir. Hər halda aprel ayında bu biraz da pik səviyyəsinə qalxacaq və may ayından müəyyən eniş gözlənilir. Çünki dünya ölkələrində artıq yayılma var. Bu ilə bağlı qabaqlayıcı tədbirlər görülür. Və bütün təcrübə göstərdi ki, ən effektiv təcrübə Çində baş verdi. Çində məhz infeksiyanın bu qısa dövrdə lokallaşdırılması onun texnoloji imkanlarına bağlı oldu. Çində son dərəcə mürəkkəb və hesab edirəm ki, hamı üçün ibrətamiz olan işlər görülə bildi və Ümumdünya Səhiyyə Təşkilatı gələcəkdə bu tədbirləri nəzərə almalıdı. Məsələn, Amerika Birləşmiş Ştatları kimi dünyanın nəhəng ölkəsində bu cür effektiv tədbirlər hələlik görülə bilmir. Ona görə də hesab edirəm ki, bu böyük bir təcrübə idi. Və siz görürsünüz ki, Avropa ölkələrinin özündə, məsələn, Almanya kimi dünyanın nəhəng ölkəsində, sonra İtaliya kimi demokratik və inkişaf etmiş bir ölkədə koronavirusdan xeyli xəstələnənlər var. İtaliyada ölüm halları Çindən də qısa dövr ərzində çoxdur və bugün dünyada artıq 30 min civarında insan dünyasının dəyişməsi, tələfat və 300 min civarında təxminən xəstələnməli var. Dəqiq rəqəm demək mümkün deyil, çünki hər saniyə bu rəqəmlər artır və Ümumdünya Səhiyyə Təşkilatının reyestrində daxil olur və gün ərzində bunlar bir neçə dəfə dəyişmiş olur. Onu göstərir ki, infeksiya kifayət qədər kontagiozdur və biz bundan bir dərs götürməliyik gələcək üçün, çünki hər il bizi yeni sürprizlər gözləyir. Gələn ola bilər, biz tamamilə başqa bir sürprizlə üz-üzə olacağıq və mən insanları panika düşməyə qətiyyən çağırmıram. Yəni, insanlar bu karantin rejiminin tədbirlərinə, tələblərinə ciddi əməl etməlidir və karantin tədbiri daha çox millətin bir birləşdiyi nöqtə olmalıdır. Mən hesab edirəm ki, cəmiyyətdə daha çox satsallıq olmalıdır, bir-birinə mərhəmət olmalıdır, karantin rejiminin şərtlərinə ciddi əməl etmək lazımdır. Əvvəla bu həm şəxsi təhlükəsizlik baxımından, həm milli təhlükəsizlik baxımından vacibdir. Digər tərəfdən isə hesab edirəm ki, Azərbaycanın səhiyyə sistemi, dövlət orqanları Çində, Çin Xalq Respublikasının aparılan tədbirlərdən mümkün qədər nümunələr götürməlidir və bu tədbirlərin Azərbaycanda da geniş tətbiqinə imkan verməlidir. Olan bəziləri artıq görülüb, yəni sərhəd zonalarında ciddi nəzarət həyata keçirilir, karantin tədbirləri artıq başlanılıb, insanların şəhərdə geniş gəzməsi, hərəkət azadlıqları xeyli məhdudlaşdırılıb. Yəni, bu tədbirlərə də çox anlaşılan yanaşılmalıdır. Yəni, bunlar insanların təhlükəsizliyi üçündür. Amma o ilə yanaşırsa, bilirəm ki, dövlət həm də çox ciddi şəkildə vətəndaşların həm diaqnostikası, həm müalicəsi, sonra tək-tənha qalan insanların sosial müdafiəsi, insanların başqa qayğıları, indiki dövrü, bunlarla bağlı ciddi düşünməli və tədbirlər görməlidir.